vətən parça parça. Ey dikə dikə. Ağacım, çiçəyim, çolum mən kiməm? Torpağın üstündə dönmüşəm yekə. Dənizim, ünvanım, gölüm mən kiməm? Düşməni dost bildi, anını dəyişdi. Alovlar içində yandı, dəyişdi. Əsirdə üç dəfə andı dəyişdi. Dedin, parçalayın, bölün. Mən kiməm? Əvvəlim hardadır, sonum hardadır? İğnəsiz dikilmiş donum hardadır? Ruhum məndə deyil, canım hardadır? Soruşun, öyrənin, görün mən kiməm? Xəyanət içindən yedi buyurdu. Günahkar Arazdır, yoxsa Samurdur? Türkəm deyənlərə tərə quruldu. Savruldu küləhlə külüm, mən kiməm? Qılıncım göylərdə.